Deməli, vəhşi balın kəsilməsi prosesi gedir burada. Allah hamısını çox. İnşallah. Bir dəqiqə, bir nə dəqiqə. Zaman böyle bunu keçən il bura yığmışıq. Keçən ildən sonra heç əl dəymə, açmamışıq. Birinci dəfə də açırıq sizin yanınızda. Kənan kəmələ. Çok görme bal var öyle. Bıçağı ters eğdim. Geçtiniz. Ah, gördüm ne kaldı. Oyna ona bak. Çok maraklı. Çok uzaktan duyuyor mu? Tam düştü. Sizin düşməyiniz olar mı? Hı? Sizi çəksəm olur mu? Maşallah, mən heç gözləmirdim ki bunda belə bal var. Buna heç müdaxilə eləməmiş. Ona gör necə özləri qurublar var sonunda. İnteresindir. Adamın boğazını da bir şey. Melez de. Kalındı. Hı hı. Melez de atıyor. Aha, kaşın. Buna hiç ne vermezsin, ne derman, ne şey vermemiş. Keçen il bırakmışız içeri. Keçen ilden bu yana hiç açmamış. Ne var ne yok da bilmirdik. Bu bağlı sandık idi elə bir. Birinci dəfə. Onu sadəcə olaraq görüntü için koymuşuq ki, qədimdə arıya belə xidmət olunurdu. Yəqin ki, bağlı da belə kəsilirdi də qədimdə. Qadın pədəklər belə olur. Bizdə belə olubdur. Bəzi yerlərdə səbət örüblər. Səbət çubuqdan. Bəzi yerdə ağac qabığından düzəldiblər. Bəzi yerlərdə gildən hazırlayıblar. Tuluq çubuq inkişaf eləyəndən sonra. Ta gəlib 1814-cü ilə qədər. 1814-cü ildə ilk dəfə Ukraynalı arıçı Prokopoviç bu çərçivəli pədəkləri kəşf edib. Yaşıqları. Dünyada keçib o sistemə. Bəli, o sistemə keçib. O görüb ki, o şanla şanın arasında olan məsafə 12-15 mm-dir. Onu saxlayır arılar. Və onu əsas götürərək onu kəşf edibdir. Yoxdur, kim götürür axı. Yox, ora iki qatdır, qatın arasında arını çıxara bilməyəsiniz, onu deyirəm. Hə. Hə. 2 ilə yığdığıdır. Buranı niye kəsmirsən? Özünə saxlayırsan? Yox, saxlamağa görə yox. İki qatdır, arada yağını çıxara bilməsin. Baxın bir dəqiqə. Vur orası tutur. Vur, vur, vur. Vur, vur, vur. Ona bu. Bütöv kəs götür, sonra çıxacaq. Yox, deyilə, arada vur sən. Oraya salın. Yox, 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 deyil. Ha, ora qədərdir qatlas. Orta o tərəfdə yox. Özləri bunu örüb şey. Özləri örüb bəs. %100. Sən şan qoymamısan? Heç nə. Qapısından içəri arını buraxmışıq veçəni. Vəssalam o deşikdən. Heç nə eləməmiş. İndi yeyəndə hiss edəcəksiniz ki içində heç nə yoxdur şanın onun. Arda çox sakitdir, maraqlıdır. Hə, sakitdir arda.